Charles de Gaulle'un okudu. Jacques Chirac buzov başını. Gaddafi dəvə südünü. Pol Pot kobra şorbasını. Kim Chen Ir it əti və diri balığı. Stalin gürcü mətbəğini. Putin bildirçin yumurtası və püstəli dondurmanı xoşlayır. Bugün sizə dünya liderlərinin sevimli yeməkləri və bəzən olduqca maraqlı, hətta qeyri-adi qida seçimləri haqqında danışacağım. Liderlərin gündəlik həyatı daim maraq doğurur. Çünki onlar yalnız siyasi qərarları ilə deyil, həyat tərzləri ilə də insanları cəlb edirlər. Müasir dövrdə dövlət başçılarının qida rasyonu bəzən gizli saxlanılır. Bu da dövlətin təhlükəsizliyi ilə bağlıdır. Angela Merkel'in aşbazına onun sevimli reseptleri barədə sual verəndə o belə cavab verib. Mən onun sevimli yeməklərindən danışa bilmərəm. Əks halda bütün dünyada belə yeməkləri hazırlamağa başlayacaqlar. Amerika Prezidenti Joe Biden köməkçilərinin dediyinə görə fıstıq yağlı sendviçləri, bastırma, kahıl və pomidor sendviçlərini, pizzanı, peçenyeni, yağ və qırmızı soslu spagettini, həmçinin bəzən tam yemək kimi istehlak etdiyi dondurmanı çox sevir. 1990-cı ildə ata George Bush Ağ Evdə, Air Force One təyyarələrində, habelə hərbi hava qüvvələrinin kazarmalarında nahar fasiləsində brokollini qadağan edib və belə bir fikri ilə yadda qalıb. Mən brokollini sevmirəm. Mən bu tərəvəzi heç vaxt xoşlamamışam. Uşaq olanda anam məni onunla qidalandırıb. İndi isə mən Amerika prezidentiyim və bundan sonra brokolli yeməyəcəm. Bu qalmaqallı insident brokolli gate adlandırılıb. Fermerlər etiraz əlaməti olaraq Ağ Evə 10 ton yaşıl tərəvəz göndərib. Piylənməyə qarşı və meyvə tərəvəz yeməyə çağırış edən Michelle Obama'dan fərqli olaraq Barack Obama tez yemək hazırlanan restoranlara getməyi və Meksika yeməyi olan Chili Con Carne'ni xüsusilə xoşlayıb. Putin zəhərlənmədən çox qorxur. Ona görə də gün ərzində onun üçün hazırlanan bütün yeməklərin dadına baxan adam təyin edib. Püstə dondurmasına aludəçiliyindən başqa, Rusiyada havanın hərarətinin aşağı olmasına baxmayaraq, Putin yemək barədə mühafizəkardır və onun qida rasyonu haqqında nadir hallarda məlumat verilir. Lakin 2013-cü ildə NTV kanalında o ənənəvi səhər yeməyindən danışıb. Rusiya rəhbəri sıyıq və balla şoru, çiğ bildirçin yumurtası, həmçinin çuğundur şirəsi və tuptan hazırlanan kokteyldən istifadə edir. Putin telekanala müsahibəsində deyib, Mənim yeməyə vaxtım azdır. Pomidoru, xiyarı və salatları sevirəm. Səhərlər sıyıq, balla şor, ət və balıq arasında seçim olarsa, balıq üstünlük verirəm. Həmçinin qoyun əti xoşlayıram. Kraliça 2. Yelizaveta günə dünyada ingilis çay tədarükçüsü olan sevimli brendi Timinix'dan bir fincan yaşıl çayla, Kellogg's Special K markasından olan yulaf ilə başlayırdı. Həmçinin meyvələr və bəzən hisə verilmiş qızıl balıq omletini xoşlayırdı. Nahar fasiləsinə dübənlə şərabı, ispanaqla balıq və qirildə toyuq xoşlayırdı. Şam yeməyində sadə hazırlanmış ət və tərəvəzlər, maral ətini şokoladlı, çiyələkli və ya şaftalılı pudingdə yeyirdi. Almanya kansleri Olaf Scholz həftə sonları sobada vaxt keçirdiyini və ən çox sevdiyi reseptin klops, yəni ətli köftə olduğunu deyib. Bundan əlavə, Scholz balıq yeməkləri bişirməyi sevir. O, həyat yoldaşı, Almanya Sosial Demokrat Partiyasından olan siyasətçi Britta Ernest ilə birlikdə yeməklər bişirir. Səddam Hüseyin təzə və yağsız əti, təzə krevetləri və Holland təpələrindən gətirilən zeytunu xoşlayıb. Sevimli yeməyi odda bişirilən balıq marquf olub. O, həmçinin təzə balığı üstünlük verib. Mətbəx işçilərini səhər saat 5 və ya 6-da balıq hazırlanması üçün oyadıb. Başqa yerli yeməklərdən doğulduğu Tikrik regionunda geniş yayılan mərcimək və balıq şorbasını xoşlayıb. Mərhum Liviya lideri Qəddafi özünün dəvə südünə sevgisi ilə məşhur olub. Baxmayaraq ki, bu, onda mədə ağrısına səbəb olsa da, bu içkini içməkdə davam edib. O, həm də öz qonaqlarına inadla dəvə südü təklif edib. Məlum olduğu kimi, Britaniyanın sabiq baş naziri Tony Blair, Tripoliyə səfəri zamanı öz müşavirlərinin tövsiyəsi ilə ondan uzaq durmağa çalışıb. Qəddafi də balığı, dəvə ətindən kuskusu xoşlayıb. Şimali Koreyanın keçmiş lideri Kim Chen Ir, köpək balığı və it ətindən şorbanı xoşlayıb. Düyünü isə onun üçün bir qrup qadın hazırlayıb. Onlar düyünü eyni formada, ölçüdə, uzunluqda seçməli, Çin sərhəddində dağın zirvəsindən yığılan odunlardan istifadə etməklə ocaqda hazırlayırdılar. Koreyanın indiki lideri Kim Chen In, İsveçrədə oxuduğu vaxtdan Emmental pendirinin həvəskarı olub. Bəzi məlumatlara görə, dövlət başçısı hətta tabeliyində olanları Fransanın Kulinariya İnstitutuna göndərib ki,
onlar Avropa təcrübəsini mənimsəsinlər. Şimali Koreyanın keçmiş rəhbərinə 13 il yemək bişirən Yapon Kenji Fujimoto, Kim Chen İrin Aşbazı kitabında Şimali Koreya liderinin oğlunun gündə asanlıqla bütöv bir tortu yediğini xatırladıb. Kim Chen İn şirniyyatdan əlavə Yapon mətbəğinə üstünlük verib. Kanadanın baş naziri Justin Trudeau Asiya mətbəğini, xüsusilə ton balığı ilə inari suşisini, həmçinin Ontario əyalətinin ənənəvi yeməyi olan ananas, veçina və pendirli Hawaii pizzasını xoşlayır. Həmçinin müsahibələrinin birində Kanada lideri qəhvə içməkdən imtina etdiyini bildirib. Dəyərli izləyicilərim, bəs siz hansı yeməkləri xoşlayırsınız? Fikirlərinizi şərh bölməsində bildirməyi unutmayın.